ki, müzakirəmiz əsasən bu təklifləri sistemləşdirib və mən düşünürəm ki, dövlət, Türk dövlətlərinin bu işə, dövlət başçılarının, onların səlahiyyət verdiyi şəxslərin bu işə birbaşa müdaxiləsi olmasa, ayrı-ayrı təşkilatların, yəni nə qədər böyük olmağından asılı olmayan, nə qədər potensiallı təşkilat olmağından asılı olmayan, ayrı-ayrı təşkilatların cəhdləri ya istənilən nəticəni verməyəcək, ya ümumiyyətlə nəticə verməyəcək. Ona görə biz artıq konkret müraciət edə biləcəyimiz rəsmi qurum var, Türk Dövlətlərinin Əməkdaşlıq Şurası. Məsələn, Türk Dövlətlərinin Aqsaqqallar Şurası yaradılıbdır və o, həmin Türk Konseyinin nəzdində fəaliyyət göstərdiyinə görə o qurumun qəbul elədiyi təkliflər tövsiyə xarakterində, qərarlar tövsiyə xarakterində Türk Konseyinə və dövlət başçılarına göndərilir. Artıq o rəsmi qurumun qərarları qəbul edilir. Eyni zamanda Türk Parlament Asambleyası var ki, 4 Türk dövlətinin orada nümayəndələri təmsil olunur. Bizim niyyətimiz budur ki, yəni biz bu məsələni ictimai formada diqqətdə saxlayaq və zamanla bu məsələ hallandırılsın, təbliğ olunsun, mariflənmə geçsin. Və Türk Konseyi, onun baş katibi hürmətli Xəlil Altıncı Bey, qoy dövlət başçılarına bu məsələni yetirsin, çatdırsın, olan stolun üstünə gəlsin ki, biz bu məsələyə dəstək olalım. Ondan sonra artıq qərarlar, belə deyək, rəsmi səviyyədə qəbul olunan qərarlarda qeyri-hökumət təşkilatları daha aktiv iştirak edəsin. Ona qədər də biz məsələni saxlamayaq, yəni hər zaman bu məsələ halvansın. Mən elə gəlir ki, yəni bu həkimdə daha uğurlu olub. Bayaq siz qeyd elədiniz İsmail Safi Bəyin də cəhdlərinə, o Bakıda da tədbir keçirdə mən də iştirak edədim. Yəni hiss olunur ki, bu məsələ hər kəsdə bir fikir və rəy var, amma onun artıq konkret bir qərar alınan, bir təşkilat alınan gəlməsi üçün çətinliklər var. Bu da dövlətlərin əl qoyulması lazımdır bu məsələ. Bəlkə başqa yəni təkliflər varsa, biz o müraciətdə onu da əlavə edə bilərik. Azər müəllim də təklif elədi. Türk Dünyası Qeydlər Birliyi qurularsa, eyni zamanda o proses gedə-gedə digər məsələ də gündəmdə ola bilər. Azər müəllim təklif elədi məsələ. Təşəkkür edirəm. Xalidə xan qeyd varsa, buyurun. Hazırda minədir əməkdaşı Xalidə xan. Bugün bütün Türk dünyası üçün önəmli olan bir tədbirə, bir mərasimə dəvət alan soydaşlarımızın biganə qalmasın. Çox heyfsiləm. Çünki bizim, mənim bildiyimdən var ki, dəvətçilərimiz çox idi, elə mi? Çox idi dəvətçilərimiz. Amma çox heyf. Yenə gələnlərə təşəkkür edirəm. Mənim təklifim nədir, Mübariz bəy? Mən təşkilatın çox tədbirlərində iştirak eləmişəm və gözəl bilirəm ki, sizin bu qurum türkçülük yönündə çox böyük işlər görür. Amma bir şeyi mən, bəlkə də mən bilmirəm düzgün, bəlkə sizə bilmirəm, bəlkə də belə gərəkdir, yox, bilmirəm onu. Azərbaycanda fəaliyyət göstərən Türk dövlətlərinin səfirlikləri bu tədbirlərə onların dəvət olunması önəmli deyilmi? Onlar da bu tədbirlərdə iştirak edəsinlər. Həbib bəy bayaq vurğuladı ki, bizim böyük bir layihəmiz var idi, amma orada başqa türk xalqlarının mədəniyyəti ilə ilgili sujetlərin hazırlanmasına çətinlik çəkirdik. O ölkələrin səfirlikləri Həbib bəy burada fəaliyyət göstərir. Siz onları bu tədbirlərə cəlb edin, onları bizlə ortaq işləməyə cəlb edin. Nəyə görə o tədbirlərin, təşkilat səfirliklərin tədbirlərinə qatılandı, hər kəs rus dilində danışır. Nəyə görə? Türk dünyası məhz Türkiyə və Azərbaycandan mı ibarətdir? Biz bu tədbirlərdə ancaq Türkiyə səfirliyinin müşavirlərini, Türkiyə iş adamlarını, Azərbaycanda fəaliyyət göstərən iş adamlarını mı dəvət eləməliyik? Türk dünyası deyilir, Turan eli deyilir, Türkistan deyilir, amma bizim tədbirlərimizdə o ölkələrdən olan bir nümayəndə yoxdur. Və müraciətdə də baxıraq, həmin ölkələrin, Rauf bəy də qeyd elədi ki, həmin ölkələrdə çox böyük qeyri-hökumət təşkilatları fəaliyyət göstərir. Bu, həmin ölkələrin səfirlikləri bu tədbirlərə qatılsınlar, onlar da öz təkliflərini versinlər və mənə elə gəlir ki, ondan sonra artıq Qıvariz bəy bizim deyirəm, çünki mən də özüm bu təşkilatın üzvü hesab edirəm,
Ondan sonra mənə elə gəldi, bizim işlərimiz daha böyük uğura sahib olar. Canım general da mənə yəqin ki, təsdiqlər. Çünki tək əldən səs çıxmır. Tək Türkiyə, Azərbaycan deyil, Türk dünyası uğrunda necədə mücadiləyə qalxmaq düzgün deyə. Zəlişan xan burada oturur. Bizim Turan proqramının aparıcı. Demək olar ki, dəmirdən çağrı deyib, bütün Turan elin gəzib dolaşıb, bütün Türkistanı gəzib dolaşıb. Bu xanım canlı ensiklopediyadır. Bu xanımdan istifadə eləmək lazımdır. Və bir daha, bir sözümü də deyim, burada aksaqqalarımıza əyləşib. Mən sizdən üzr istəyirəm bu ifadəmə görə. Hər birimiz evdə övladlarımıza türkçülüyü aşılamalıyıq. Çalışdığımız məhsələrdə gənclərə bu türkçülüyü aşılamalıyıq. Türkçülük biz üçün kariyer açın vasitı olmamalıdır. Türkçülük biz üçün ambisiya, türkçülük biz üçün vəzifəyə keçmək üçün bir yol olmamalıdır. Əgər türkəmsə, türkün dünyada əbədi yaşaması üçün, əbədi qalması üçün işdən mücadilə eləməliyəm. Kariyeraya, latiyaya görə, pula görə, əgər türkçülük üçün addım atıramsa, mənə o türkçülük lazım deyil. Təşəkkür edirəm.